Kəndində kənd sakini 44 yaşlı Tofiq İsmailov kuslar üsulu hazırlanmış odlu silahla ehtiyatsız davranıb. O, açılan ateş nəticəsində baş nahiyəsindən ağır xəsarət alıb və hadisə yerindəcə ölüb. Ağdam rayon polis şöbəsi əməkdaşları tərəfindən hadisə yerinə kuslar üsulu hazırlanmış tüfəng tapılıb, araşdırma aparılır. Bu da özünün əməyinin nəticəsidir ki, necə deyirlər, öz canına qıydı nəticədə. Ehtiyatlı olmaq lazımdır ona görə. Paytaxta